Sponsor Herbaflora şirkəti. Öydə adam olmadı axırı vaxtlar belə idi də. Öydə adam olmadı, mən o öyə girmirdim. Hə, girə bilmirəm də o öyə. Gir, axtar, nenə, hey. Adam olmalıdır evdə. Öydə lişinə adam olmalıdır ki, mən girim başlayayım axtarmağa. Cəmi neçə ilmiş həyatınız olur? 45 il, 6 ay. 6 ay hökumət. Sizin də 60 yaşınız var? 61 yaşım var. 61 yaşım. Bəli, bəli. Məhər bıraxıram. Hələ vaxt olur, bir həftə qalmışam, sözə çıxılmışam. Hələ bir kərəm bıraxıldım, hacası bir 3 gün qaldım. Elə bıraxılmağımla getdim oğlu, başaçdırır, babələ şeylə. Aha. Hər kəs salamlayıram. Videoya keçməmişdən öncə sizə dəyərli bir məsləhətim var. Əgər sizin böyrəyinizdə problem varsa, əgər sizin yaddaş zəifliyiniz varsa, dəri xəstəlikləriniz varsa, baş ağrılarınız varsa, mədənizdə problem varsa, iştahınız yoxdursa, sizin üçün Herbaflora şirkətinin istehsal etdiyi Nat Udi hindi kapsulunu məsləhət görərdim. Nat Udi hindi kapsulu bir dərman deyil. Siz bunu şəhər və rayonlarımızın bütün apteklərindən əldə edə bilərsiniz. Nat Udi hindi kapsulu 1001 dərdin dərmanıdır. Sizin ilk həbs həyatınız neçə yaşında olub? 11 yaşında məhdudum, malavetiya getdim. 11 yaşında. Nə cinayət işi görmüşsünüz ki? Cinayət belə əyib də olmasın, yəsiz olmuşam da, belə oğru-oğru, belə bir şeylə, indi demək də burada nə əyibdir, zaman vaxtım olur. Ata yox, ana yox, nə bilim, belə şeylər. Qoşuludum ona, buna, nə bilim. Harada doğulmuşsunuz, harada böyümüşsünüz 11 yaşına kimi? Böyle burada, bura mənim atamın öyüdür. Sultəpə. Bəli, Sultəpə. Bu öyə elə mənə atam qoyduğu öyüdü. Bu hamandı, otaq eləmişim öyüdü. Hə. 11 yaşında nə uğurlamışdınız? Mən də uğurub başlamışdı, xırda puldan başlamışdım. Bir dənə boş avtobus bıraxmadım, xırda pulda vardı. Deyirdilər ki, maniak var tuta bilmirim, maniak var tuta bilmirim. Mən də həmişə ancaq avtobus edim. 11 yaşam ki, yələ uşağımda. Yazırdım reislərim var başlayanla. Gödürdüm, bu iki reis eləyib. Nəsə azdır, qoy biraz gözləyim. Görsən ki, 4 res eləyəndə o şey giridim, axırınca axsınlıq qədər. O vaxt avtobuslar çox, mənim teritoriyam şəhərdə idi. O Nizami metrosu var, avtobuslar orada gəlmədi. Oradan aparırdım. Avtobusda nə aparırdınız? Xırda pulları aparırdım. Avtobusun içində girirdiniz? Və onda sürücü harada olurdu? Sürücü dispetçirdə oturur, kapı belə elə bağlıdır, elə bıraxmırdı. Bir dənə epizod danışım sizə. Bir gün gəldi, raz, bir dənə avtobus, 5 res eləyib. Dedim, bunu mən aparadım. Daldan mən edim, qabağa gəlirdim, düşüdüm. O vaxtda Rusya resi 5 şəpirlərdir. Belə atırdım, baxıram da, görürüm, nə qədə görürüm. Görürüm, o yaxşıdır. Dedim, bunu indi aparacağım. Mənim vaxtım bilirəm ki, mənim vaxtıdır, abid olacaq. O da Laz avtobus idi. Lazla bilə görmüşsünüz ya, yox. Boşum, avtobus yanı 1040 vatın qabağında. Mən evvel sakitdə, zamanat da gedir, gəlir, nədir? Kaplar bağlıdır, açmaq mümkün deyil axı. Dedim, mən girəcəm, mən buna, mütləq girməliyəm. Dal kapını açabilmeli, keçdim qabaq kapıya. Sıxdım, böyle gücüm var, sıxdım.
İbələ saxladım, elə istəyirdim içəri girim, kapı bağlandı, başım qaldı belə. Başa üstə, ha? O, başım qaldı belə. Aa, ne oldu buna? Zamanı da mündik vəzatın qabağı da millet diyor. Aa, bu ne? Aa, uşağın başı qaldı. Aa, hay hay, şoför gəlsi, dispeçirdə yaxın. Aa, sizin kapının arasında bir uşaq boğulur orada, bəs gəldilər. Şoför gəldi belə. Alalar deyən görürüm, o yandan fırlandı, öz kapısını açdı. Aha, səni tutduk, məni bağışdı. Aa, nə bağışdı? O, çatdı gəyişi. Gəyişi vardı. O qədər dalma vurdu, vurdu, vurdu. Boşum, nəysə, o, belə pis də çıxmasa, belə əlimdə olmasın. O, şişli dalım vurdu, o, bu belə vurarlar. Aparılar verdiler polisə mənə. Polisə orada bunlara deyir ki, ha bunu yenə gətirmişsiniz bura. Ha da biz də bunun əlindən daha ucu bezmişik. Ha bunu nə qədər gətirirsiniz? Ha deyir, tutdu da. Ha. Aparan budur. Ha boşum neysə oru. O vaxtda da polisdə kameralar yox idi, koridor kimi idi, saxlayırdılar. Neysə axırı, boşum. Biraz hava qaraldı, biraz ora baş qarışdı, ora bura durdum, boşum nəsə qaçdım orada. Onunla da boşum çıxdım, getdim. Belə çox vaxt mənə tuta bilmirdilər. Başa üzrə, hərdən planımı, zadımı dəyişirdim. Gedirdim, Arif əvvəl, un vermək tərəfə, orada avtobusda zadlar işləyir. Sonra görürsən, uca bilirdim də, uca mənə güdürlər, mümkündür. Pula uğrayıb beynirdiniz. Aynen gibi yiyirdim, içirdim. Mənə bilir, o vaxt belə düzdür, çox vaxt türmə həyatında büyümüşəm. Demək olar ki, hökumət bəldə öldü. O vaxt mən öydən qaçırdım. Bir az. Ha. Nu, deməli, nəsə var ki, qaçıram da, nəsə. Qaçırdım, deyib, avtovağızalla arıza qalırdı. Yəni, deməyim odur ki, oğurluq nədən başlanır da? Avtovağızalarda qaldım. O, hər halda, bəlkə biləsiniz, platformalar, poizlər deyənir, elektrikçilər, onun altı boş idi. Özümdə pişik saxlayıdım. Pişik saxlayıdım, örgəşdirirdim. Pişiklər üzrə mənsiz qala bilmirdi. Nə, haradasın bir 7-8 dən pişik. Hər əsinin adı vardı, Maşka, Baron, nə bilim, cürə-bəcürə atlar vardı. Mən hara gedirəm, pişiklər dalımdan gəlirdi. Mən də kleskoz etmişim, çox pişik özümlə götürmürəm. Pişiklər qalır yerimdə, mən çıxıram abxoda, binaları gəlirəm. Platformun altı soyuq olaraq. Gedirəm, görürəm, ikinci mərtəbədə gəşən yorğan, yun kimi. Günə veriblər, ikinci mərtəbə, o belə saplar var, belə. Görmüşsünüz, belə çəkilsəni. Gəşəndir. Bir dəqiqə ya bunu apararam. Günlər gün alta baxdım, heç və heç mən də deyil. Uca bilə masıb ki, yaxşı işləyir. Boşum baron, maşqa, boşum nəsə o birisiləri də götürdüm. Pişiklərlə uğurluğa gedirdiniz? Ha, pişiklə gəldim, baxdım, ha, yaxşıdır. Bir 5 dənə pişik özünü apararam, yorğandı axı. Ha, maşqa? Maşka yapışdı, əla. Baron, bura gəl. Baron yapışdı. Yupiter, bura. Boşun 4 dənə pişik sallanıb, ucu şpilka açılır. Ucu 5-cisini götürəndə arvad. Cılab, oğurruq, nə qışqırırsan, yavuşa başlamışam axı. Pişiklər göydə qalmış axı. Bunu atdım ən yüksin, belə. Necə yaxşı, şpil qalamaz, daçıldı, adyalı düşdü, adyalı götürdüm. Yavaşam, nəsə, binanın dağından qaçdım. Pişilə də özləri dağımdan gəlir o heç. Gəldim, uca adyalım var. Baxıram belə, yox, balış lazımdır bura. Çıxıdım ova, misal üçün, balış üçün. Birinci mərtəbədə varsa, yaxşı baxıram, götürüb apardım. Yox, yoxdursa, göydə sallanırsa, ha, o mütləq pişi bıraxmalıyam. Boşum belə də balır, görsə yaxşı şalvar köynə, iki dən pişi atıram, rast bir dən şalvar gəldi. Bir dən pişi atıram, bir dən köynə gəldi.
Bu günüdür. Yeməyin də ki, nətər idi? İndi kafe idi. O vaxtda Zabigalovka deyirdilər. Kafe idi. Zaman da yoksa kakao, körək zadı yiyirdilər. İndi əyib deyir də, indi o olur da. Yiyirdi, bir görsən, yedi belə qoydu. Olur da, yarım çıxıza qoydu. Keçmən kimi gəlib canırdım, mən başladım dağın inməyə. Yığırdım da, stovun üstündən yığırdım, pişirlər üçün aparırdım, yedizirdim. Onun üçün vacib mənim üçün pişirlərdi. Mən çox vaxt, elə moment olub ki, özümdə biraz acıdım, amma olayı yedizdirirdim. Onlar həmişə məni yaşayırlar. Yavaş-yavaş keçdim Krupnaya. Qoşum tutdular, apardılar, 6 il yatdım. 11 yaşındayım, 11 yaşındayım. Speşkola işitmişsiniz. Speşkola. Respublikanski spesiyonar şkola, Malaletka'da. 5-6 il orada yatdım, çıxdım. Yürü Krupnaya getdim. Şimdi bakma da, öyle gel, böyle ağır da. Yürü, orada da istemez. Onun sözünə baxsam, bunun sözünə baxsam, belə aparmaq olar, belə aparmaq, çox şeylə öyrənirdim ya, başaqsın. Yavaşın, çıxdım, başladım, şey, ağrı gülə, başaqsın. Mən Krupnaya oğurandığım namesi tuturmuşam. Belə apardığım olmuyor. Oğuradığınız pulları ne yiyirdiniz? Ha ne yiyirdim? Ancaq xərcliydim də ora, bura, belə yiyirdim. Kasım pulu ne yiyirdiniz heç olmaz? Kasım pulu mu gördüm, mənə kimi bradyakalar varsa, həlbəttə o birinci onları yiyib qretəliydim. Sonra yerdə qalan da ki, gedirdim də qoşum. Nə bilim? Yiyidim. Siftə gözəl. Nu çox da qoşulmadım onlara qoşulmuşdur. Ona görə mən həmişə ömrü boyu tək işləmişəm. Ömrü boyu. Həmişə tək işləmişəm. Bir kərəm qızla işlədim. Nə tək işlədim qızla? Qızla belə böyle pis çıkmadı, böyle gelen kimi de böyle ayıp olmasın. Beni həmişə yanında gəzdirirdi. O uşaq Məmmədzadni danışıram, yani uşaq olanda. O hara gedirdi, beni özünə aparırdı, başa düşdü. Gözün işler görürdü. Olsun neyse, bir neçə ilindən sonra mən o qızı gördüm, Lyubayın adı. O indi o türmədə ölüb ya, o öldürüblər onu. Onunla da gelmişim, görsen ki tutulmuş o, imkan vermişim kıza aradan çıkmağa. Hatta kız vurup adam vurup. Ben götürmüşüm boynuma, kızı bıraktım. Başüstü. Bilmem de gelip gideceğini, daha şimdi kadın da o vurmuştu. Boşuna ben götürdüm öz boynuma, yenime vurmuşum. O vurandan sonra, alem karışmıştı orada. O vurandan sonra, ben o həmin bıçağı götürdüm, elimdə saxladım ki, elim izi qalsın üstündə. Qızın əli idi ama. Qız da ki, böyle nətə demir, çıxıb qızın qabağına da, qoxub, vurub. Ama ben bir dənə söz deyim, ben bu yaşa çatmışam. İstəyir oğurluq. Nə olur olsun, mən girirdim öylərə, bıçaqsız, heç vaxt bıçaq üstündə olmur. Hətta öyrədə körəklə bıçaq kəsəndə, mən o bıçağa baxanda dedim, nəyə bıçaqla kəsirsən, körəyə belə sındır Allah. Başarsan, körəkdir bu, körəyə sən bıçaq vurursan. Sən bir gün körəyə bıçaq vurursan, sabah arı yerə bara bilərsən. Beşə ki, körəyə qiymət verməyib. Bıçaq vurursun. İndi nə bilim, mənim neyim belədir də. Bak, girirdim öyə, misal üçün. İçəri girəndə birinci kukunaya girirdim. Şirin şey çox sevirəm. Sivlər aktarıq şumon eləyirdim. Görüm şirin şey nədir? Əncür var eynə. Şey yok, köftə ya. Oturub yiyirdim, istorum yığışdırırım. Amma bu köyə girməyə mən lap cavan vaxtımda idi də. Amma
öydə adam olmadı axırı vaxtlar belə idi də. Öydə adam olmadı, mən o öyə girmirdim. Hə, girə bilmirəm də o öyə. Gir, axtar, nenə, hey! Adam olmalıdır evdə. Öydə lişinə adam olmalıdır ki, mən girim başlayayım axtarmağa. Onu deyə, heç kəsin ağına girməz ki, öydə adam var, oğru da girib işləyir öydə. Mən örgəşmişim elə şeyə. O danışmadım sizə o karate iz göz. Görürsən, mən həqiqə düzdüm, oraya nakolokiyona gedmişdim. Mən fikirləşdim, orada eskəl yoxdur. Bak, sizə bir dənə epizod danışın. Gəldim, boşum, gündüz, deməli ki, akşam isti belə olalım. Bir dənə öyə apkod elədim. Baxdım, şakitdir, pərdə təzə. Onun kondisioneri, girdim içəri. Girdim başım, nəysə, qıfılı sındırdım, qıfılı sındırdım, orada sallanmışdır. Sındırdım, girdim içəri kapının dalına, anladım belə, girdim içəri. Uyyyy, bagatı dövmü, buralar mənədir. Bir dənə belə, rast bir dənə ora-bura, dedim, buranı mən remit və süpürüb çıxmalıyam. Sırırdı çıpanərə. Kravatın altında çamadanlar var. Qoyurlar çamadanlar. Amma bir dedim, ağlıma girməmişdi ki, orada adam olsun. Dedim, başlamamışdan qala boğazım nəsə qoruyub. Daha o qədər pivə içmişdim ki. Dedim, bir açıb xala dedim ki, görüm nə var orada. Açdım, boşum nəsə katılıyor, matılıyor, zar, ora-ora, araq. Yarım butulka, yarımdan bir el aşağı. Dedim, bir 50 de buram. Böyle el, böyle süzdüm. Kasırtı götürdüm. Hemşe içende ve bağırsın da, hemşe böyle. Gittim, signal veririm, içirem. Kasırtı uttum, bir görüm daldım. Kimse, köynemi, pencemi böyle böyle ediyor. Dedim o, bu nedir? Dala baktım, gördüm balaca kız uşağı. Haradasa bir, ne bileyim, 7 yaşı var, yoksa 6 yaşı var. Emeli başta gezeyir, danışır. Emi, salam emi. Mən niye dur kızmamışsa? Ay, soksun kızmışsın. Böyle. Mama, yine getdi işe, ben kaldım öyle. Komşu beni attı buraya, ben yatmışam orada. Çöre yememişim, dedim hadi yan göre. Şimdi çöre de yersen, her şeyi yersen. Ürünlük çöreşim, kasırtı da koyun bunun kabağına, bir iki tane çamadan da hiç bakmaram. Onu götüm zırım aradım. Arak tuttum beni. Neyse bu, dedim diyan indi saat yemeği kızdırarım. Çıştım o birisi otağa, şifaneri o birisi otağa atın. Bir an halıçıya baktım da halıçı altında bir an meksikanski gitara. Ben de dedim gitara çalanım, böyle de çalanı deyirəm Rusçanda. O gitara. Aha. Neyim al bu gitara da götürün. Uşaq tezden geldi kukunadan. Emi gel oynayak da hara gedirsen, hara gelsen. Hadi lan ben gelmiş ama parmağı buramıyor. Ne oynayak? Ne oruga girmişsin. Sen otur yat genel. Yok öyle. Olsun gel oynayak ama ben de tuttu. Dedim ki bir elli de vurum. Gittim bir elli de vurdum. Götürdüm gitarı. Giyindim Tsiganski gibi. Buramı bağladım. Ben ne bileyim şer. Kızı da giyindim. İlk başladı. Oynamak. Olsun neyse oru buru. O kız oynuyor. Ben de alıp da içmişim de. Gözümün bir o premikdir, o Rus dövrü premik. O, bəlkəm görmüşsünüz, plastinkalar belə vardı. Ha, plastinkalar, bir dənə döndüm, Sabrina zada. Ora bir dənə qoydum, dedim, gitar en adam nə qədər çalar, ya da ya. Başladım, bura böyle. Ucu, el çalırlar. Karşıda komşular yığılıb, tutublar uca məni, uca kapıdan qaça bilmərəm axı.
əl çaldı, maladəs, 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 ay atası, anası, ala oğru, ay qızım, nə bilim mən. Qoşum nəsə polisə apardı. Qoşum nəsə polisə tutdular da, öldürə içmişdim, yaxşı idi. Uşaq özünü öldürür. Əmi, oğru doyur, əmi, qoşum nəsə polisə gedir, oğru çıxmış o bəzbələ. Polislər az, ha, nətər, onun əlində nə, hanı o oğradığı şeylər? O yox, o ön içində tutmuşuq, ha? Uşaq da buradan qırıldı anasının əlindən. Deyir, bu uşaqdır, deyir, yox, bu zaman uşaqdır, nə uşaqdır? Boşun, ilk başlayıbla danışmağa asın. Deyir, bu neyini? Uşağa baxın da, rəks edin. Nə bilim, indi iki, ha, axı bu heç nə aparmır. Siz onu götürüb gəlmişsiniz bura. Ha. Deyir, yox, uşaq pəs aparacaqdır da, biz onu tutmuşuqdur. Boşum, neysə, uşaq mənə görə oldu. O nə qədər ağladı, ora bura, ora bura. Bir iki dənə qonşu mənə tərəf çıxdı. Dedi, ay bala, sən oraya niyə girmişdin? Dedim, ay xala, acmışdım. Yeməyim heç nə yox idi. Dedim, girin bir xala denkdə çörək yiyin. Arağı gördüm, arağı deşdim. Çıxanda gördüm uşaq da acıb, onu da yedirdim. Uşaq dedi, gəl oynayaq, dedim oynayaq. Əgər mən oğruyamsa, mən qaçıb gedərdim də. Mən qaçmadım axı, mən qaldım uşağa baxırdım ora. Boşum nəsə oynanda belə mən bıraxdılar. Bıraxmağına getdim, girdim o büsəyə, şəkilini çəkdim. Başa üstü, ora uca gecə girdim. Gecənin bir yarısıdır. Nəsə, girməmişdən qabaq həmişə baxıram da pərdəsinə, kondisionerə, əgər varılsa, belə bir balaca görsən oradan, buradan, göy ağaca çıxıram, göy nəsə qırıram, oradan içəri baxıram, görür vəziyyət nədir, bu normal idi, gündüzdən. Babuşum, gecənin bir yarısıdır, balkondan girdim içəri, yay vaxtıdır da. Gördüm o pəncərə açıq, balkon biraz qapısı açıq, aralı. Qoşum girdim. O girdim, gördüm. Kişidir, arvaddır, yatıblar. Dedim, bunlarla hələ işim yoxdur. Qoy gedim, o birisi otaqlığa gəldim. O birisi otağa girdim, yerdə 4 nəfər adam yatır, ikisi də kravatda yatır. Dedim, hə, bax, burada bunları yığışdırmaq olar. Nəyə baxdım olmadı ki, durum öyə axtarım, neyini. Bunların hamısını şalvarın yığdım. Siftə belə-belə eləyirəm, ağır gəlir. Əlimi cibinə durur, pul uzat. Bunların hamısını şalvarın yığdım. Bunların üstündən keçirdim. Bax, yatıb üstündən keçirdim belə. Qoşum nəsə, yaxşı tutmuşdum özümü o vaxt. Yadımda da elə getdim, yaxşı bir iki gün, üç gün Qastinçada gəzdim. Qaldım Qastinçada. Nəsə, qoşum, yığışdırdım bunları hamısını. Həmin otağa bir də girdim, haradan girmişdim. Orada da, indi hər arada həyat yoldaşıdır, arvadıdır. Elə kapını açdım, təzə girdim ki, bu yana dönüm, bu yana dönüm, ki, çıxım. O, uşaq ağladı. O, uşaq ağlayır, öldür özü. Uzun, bir dən uzun mümkün deyil, də arada çıxım, bildim tutula deyil. Deyil, uşaq ağlayır, soxdum barmağımı, o da uşaq, mən belə. Belə eləyirəm də yavaş-yavaş. Uşaq da. Ay, qoyamaq deyirəm. Təzdən bunu, dedim əgər
tutsalar, uşağı prama atacağım sizinle. O yüzden benim işim olmadı. Bilirim ki, o uşağı kim bırakır ya? Uşağı tutacağım. Uşağı tutsanda ben de özümü atarım ya. Yok, yok, bunu yoktu bu öyle. Sonra dedim, görün uşağı. Aha yatır. Yavaş yavaş yakınlaştım arabada. Kişi tarafta yok ha. Yavaş yavaş yakınlaştım. Şalvarlar da hamısı yerde diyor ha. Yavaş yavaş yakınlaştım uşağa. Şey, kıza. İver mi? Al, al. Dur huzuram. O bu bulan ya ağlına girmiyor ki. Kızı böyle. Dedim az. Uşağı ağlıyor. Götür de uşağı. Ha, kız hemen. Bilmiyor ki. Yokluğu da. Ya. Sehre yakındı saat 4'tü. Harada sabah böyle. Ben sehre yakın giriydim. Akışırı yukarıda. Kız uşağı götürdü. Böyle. Ha, böyle baktı uşağı. Ha, sen niye yatmamışsın? Kaldı böyle. Ben böyle. Bir tane kıskırık çıktı kızdan. Birden ayıldı da. Bu kimdi uşağı verir ben? Bir tane kıskırık çıktı. Böyle kimi. Aha. Sen Allah'a and olsun. Kaçmak istedim. Atım da özümün hardan girmiştim. Kaçmak istedim. Değdim şifanere. Böğründe şifanerdi böyle hardan girmiştim. Şifanere deli şifanın şişesi töküldü. Bu şimdi neyse ahri bir sözüne kaçtım. Buram patlamıştı. Bak buram lopumdan patlamıştı. O şimdi neyse tolmandım çıktım arada. O şimdi gittim başım. Derman zat, apteka ne bileyim ne başım. Özüm malice zat elemeye zat. O şimdi neyse. Çıktım arada. Demeli bula mehkemeye geldiler. Ben oğruk elemiştim ağrı öde. Mənə tutmuşlar. Məhkəməyə gəldim. İndi məhkəmədə də kimin öylə gedib o territoriyada, kim uzaqdan görüb, kim belə hamısı gəlib də məhkəmə. Mən də yandım, belə baxdım məhkəmədə. Nə qədər adam var. Yanında da o vaxt milisiya deyirdilər. Polis də yəni yanıdılar. Dedim, kakaş nedir bu? Konsertti. Bu bula bura niye yıkılır? Diyor, o sen apardığın öylerdi. Aa dedim, aynen öyle. Bir gün kişi durdu böyle yakın. Dedim, mövkere mazir değil. Ben diyebilmirim. Ben metisem, anam Rus olur. Dedim, mövkere mazir. Olur mu bir daha bu adama bir sual verin? Dedim, ha buyurun. Çok yakın durmuyor ona, buyurun. Bu da yakınlaştı böyle. Senin bir sualın var, o suala düzgün cevap ver. Ben burası inanabilmirəm de. Sen ne aparmışsan halal koşun. Yaxşı eləmişsən, əgər sən aparmışsan. De görüm, sen girmişdin mənim evime. Böyle baktım kişiye, dedim. O kadar yaparmışsam, sen ağası öyle danışırsan. Deyip falan öyle 5-6 tane oğlum yatmıştı. Bir otağda 6 nöfer. Ne bileyim, uşağı ağladı, verdim uşağı. Ben bir tane mahkemeye böyle baktım. Mahkeme de suala cevap verdim. Dedim ki, sen öyle bu kişinin sualına cevap verdim. Dedim ki, ben girmiştim ha. İhtiyacım vardı, girmiştim. Mənə baxdı. Mənə bir az belə arı öldüm də bir şey. Baxdı, qayıtdı. Nə aparmışsan, halal xoşun olsun. Mən ərzəmi dala deyə götürürəm. Xahiş edirəm, əgər mənə görə bu adamı tutmuşsunuzsa, mənə bırax. Axı, buna görə tutmuyurlar ha. Burada epizodda biliblər ki, bura da girmişəm. Orada yazılır, axı, nə qədər aparmışsan. Şu dedim, ben ərzəmi dala götürürəm. Ha, sen öyle baba, dedi yok. Aparıb, əcəb eli. Ehtiyacı olub girib. Deyir, məni yandıran tökən odur, mənim evimə girib. Nə qədər pul aparıb, nə bilim, çırp aparıb. Deyir, bir dənə deyir, kül olsun mənim bu oğlanların başıma. Biri boksör, biri, boşum, hamısı sportmendir. Biri o qaçıqda, biri nə bilim, sambo, başında güləş, böyle. Deyir, gör ne kadar deyir, bu hüner eləyib girib.
6 dənə oğlumun üstündən keçib, şalvarların yığıb, pulları yığışdırıb, axırda da ələ də uşaq ağlayıb, qaçmayıb, uşağı götürüb, yatızdırıb, verib anasına qaçıb. İndi mən özümdə bilirəm ki, məni saxlayan 61 yaşımdır. Məni saxlayan o şirinçaydır. Başlayırsınız. Şirinçay deyəndə kəm şirindir. Amma bir axşam yatanda şərbət eləyirəm. Belə necə lazımdır. Bir də səhər tezdən elə, bir də gün orta. Yeməyim də ki, gündə bir kərəm, o da ki, axşam yiyirəm. Ritki sulu ki, onlar abid eləyirəm, onu da bilirsiniz necə. Belə nəsə belə atım ki, nəsə, örgəşmişəm. Bilirsiniz belə əyib olmasın, belə uzunluğunda o qədər. Azı qalmışam ki, belə pis də çıxmasın da, onu örgəşmişəm, başlayırsınız. Gənclərə nə demək istəyərdiniz? Bu sizin elədiyiniz əməllər doğrudurmu, doğru deyilmi? Yox, bilirsiniz. Gənclərə nəsləhət də, mən belə deyim də bu gənclərə. Mənim arzum odur ki, gənclər heç vaxt belə şeylərə əl atmasın, mənim günümə düşməsin. Bunun axırı yaxşı qutarmır, pisdir. Baxın, mən nə gündəyəm. Baxın, üz istəyirəm. Bax, istəyirsiniz, arabağa da çəkin. Bax, mənə arabam var. Hər səhər tezənə baxıram, kimi zibili var, yığıram, apağa batıram. Rəhmətdir mənə, demişkən, rəhmətdir oğru. Demişdi ki... Hansı oğru? Ələddin, dağlı balası. Mənə demişdi, artist, o vaxt artist deyirdilər mənə. Arzum idi artisti oxumağa, sonra elə oldu ki, alınmadı. Ged onun bunu zibilin at, ged yoxçılıq elə, oğurluq eləmə, onun bunun kapısına daş atma. İndiyə nəcən, hətta rəhmətli Mamet də mənə demişdi. Dedi, şirin çay, qutar bu işlərinə. Sağlıq olsun, salamatlıq olsun, Allah Taala özü bizə kömək olsun. Bir dən sən bıraxılanda sən özün yola salacaq. Eşidməyim, bilməyim, bir də sən oğruq eləyəsən. Yetim adamsan, adamların yox, hamısı rəhmətə gedir. Mənim bir dən gənclərə bir arzum var. Mənə bilirsiniz, mənə bütün dünyaya yaxşı adam demək olmaz da. Bunun pisi də var yaxşı. Bir dən pis adamlara qoşulmasın. Mən indi üz istəyirəm. Narkotikdən uzaq olsun. Nə bilim, bu, bax, mən 45 istirok yatmışam. Heç kez deyə bilməz ki, şirin çay malı bırıb, şirin çay nəyəşə çəkib, şirin çay dərman atıb, ən pişi şirin çay qumar oynayıb, ən pişi şeydir o. İstəyir köldə, istəyir bayda, qumardan, dərmandan, narkotikdən. Mən öz payıma deyirəm, kimisə yerində danışa bilmərəm, adama deyərlər, sən xeyr ola bizim yerimizə. Mən öz payıma deyirəm. Onun üçün mən 40 il yatmışam, mən hələ şeydən uzaq olmuşam. Başa üstəyən qardaş. Onun üçün mənim arzum bilirsiniz nədir? O gənclər var, ha. Uzaq olsunlar elə şeylərdən. Allah haqqı, uzaq olsunlar. O, valla xeyri tapmayacaqlar. Allah hansın canını sağ eləsin. Onunla yaxşı, o pulu nəyəsə narkotika verənəcək, geçsin o pulu versin, döndərən alsın da, mən deyə bilmirəm, döndərən deyirlər. Hə, ondan alsın, geçsin, sok içsin, geçsin, nə bilim, internetdə kinoya baxsın, nə bilim, belə şeylər. İnanırsınız, bax, burada məhəllədə, bax, indi məhəllədə xırda uşaq hamısı mənə çox istəyir. Anası çıxır axtarmağa, kim çıxar, gedir şirin çayı yanında, desə şirin çayı yanında, gəlib görür uşaqlar belə yığılıb yanında, magnetofona bir axıqdır belə, boy, başlayıram qalana, ora, o qədər gülürlə danışır. İndi bir şey çıxmadı, bir banka kola gətirdi, biri, nə bilim, getdi, sigaret alıb, onu dolanıram, yavaş o gillədirəm başımı. Hə, yəni, deməyəm, bilirsiniz nədir, uzaq olsunlar, əsas. Ona görə bunun axırı yoxdur. Mən vaxtında oxusaydım, mən vaxtında bir yerdə qalıb işləsəydim, bəlkə indi vəziyyətim yaxşı idi, maşınım olardı, ailəm olardı, ailəm mənə atmazdı, başa düşsün. İndi deyə bax, qalmışam tək.
rəhmətli Mehmet, Allah rəhmət eləsin. Allah da mən özümə yer tapmamışım da. O mənim gözümlə bağında məkranı çəkirdim. Bilmən internetdə baxmışsınız ya, kranda işləyirdi. Onun otağı mənim özbəyidir. Allah ona rəhmət eləsin. Onu oradan çıxanda mən özümə yer tapmamışdım. Hətta ola görüşdən çıxanda və ya ola peridaçı bilirsiniz də nədir? Peridaçı gələndə deyirdilər, o şirin çayı çağırın, düyün qaşığını götürüb gəlsin. Gəldim tort yeməyə. Başa düşdün? Rəhmətli Mehmet, Yunus, Afto, Aftandır dadı, Afto deyirlər. O Gürcistanda fırlanırdı da, sonra o da mənə yatırdı. Rəhmətli Ələddin Dağlı balası sonra dövründə. Sonra, bir dənə at çəkmək olar, bax şey, bu. Bir oğlan gördüm mən, Palajeniya baxan idi, Sungatin Palajeniyəsində. Adı Anar idi. İnsan, söhüş söhməyən, hərəkəti, nə bilim, divijenisi, Allaha and olsun, elə bir oğlan idi. Elə bir oğlan, o bıraxıldı, getdi də. O bir otaqda qaldırdı da, kranda. Ekranda deyirəm, şeydə, nədir o, barakda. O hər belə keçəndə belə var, çörəymişsən, deyirəm, hə, bayağı biraz yedim. Bir dən baxırdı uşaqlara, belə çıxırdı. Yağ, peynir, məcə. Yetimlərə əl tuturdu. Necə rəhmətli Mehmet, Yunus, belə də, belə idi. Allaha and olsun, büyünə qədər, büyünə qədər. Mən onu yaddan çıxada bilmirəm. Nə ki onu, oğrunu. Oğrula gəlirdi zona, başımızı ağrıtmıram. Oğrula gəlir, zona gələndə, bəzi mən deyənlər, mənim başım burada təsbə pırladı da ki. Hə, sürü, nə bağdan yox, hə, nə edirsən? Deyirəm, hə, sağ, sağ. Belə salamatdır da, pisakun dedin ki var. Dünən qutardım mənə pisakun. Ay, axşam, qutardım, gələrsən mənə yanıma, mənə. İndi həmin oğlana, onğuru girəndə gələ həmin oğlan. Əlində nə təsbəsi var, Mehmet keçir. Sağ ol, ki. Təzə girdi o zaman. Bıraqdıma düzlənirdi. Mən də axırda dayanıram, pencəyim burada. O necə adınaz da Amerika, mən nə edirəm, mən gəşən giymək, nəyim var. Bir dən şapka belə, bir dən mahorka qazetlə. Hərdən burada da çəkirəm, gözə onun yanına sigaret. Tütün dedə, yığırsan sigaretlər, tütün yəgirsən. Hə, bunu zonu yadıma sağlam da hərdən. Hə, bir dən mahorka, la baxırdan. Mehmet də keçdi, rəhmətli, əçkiylə belə. Salam edersin, salam verə. Yine okudu, bir tane baktı böyle. Pusum bu. Bu nedir? Bu kimdir? Ha, bu şirin çaydı da böyle. Ha, şirin çay, ha. Neyse, Afton bana demişti. Ben Afton'un yanında kurduğum, onda elemanla gelmişti, teze gelmişti o zaman. Bu nedir? İyi gülmeyi bunu tuttu. Ben de bakıyorum. Böyle baktı. İyi yavaş yavaş yaşı böyle. Nəyə çatmır onu söyleyeyim, sigaretini nə bilim, görürüm, pis okudu nə. O starşı brat gələndə zona gələndə mənə kimlər, bəzi adamlar sevinirdi. Birincisi Allah eləməsə onu, o gəlib düşüb, indi daha düşüb də, gələndə deyirdi, ara starşı brat. Uşaqla sahibə, şirin ha, xəbərin var, nə olur? Oğru gəlir zona, dedim nə oğru? Asıdır, dedilər Yunus. O, Yunus, hoppa. Pisa. O kimlər idi baş qaldıran? Parətkiyə salarıq, heç darıxıq. Bir gözə gəldi, ha, şirin, qaqaş. Birdən sigaretin zadını olmaz, pisokun olmaz. Ası ki, nəyim var, belə böyük danışırdı. Hamısı pasat qəllənilə. Mehmet girəndə babçı. Mehmet nə də hörmət edirdi. Nə gibi? Biliyorsan bir yana abed verirdi, ne bileyim ucun verirdi, bozbaş yemeyen adam bozbaş yer. Allah'a and olsun yetim isirlere, daha ne bileyim, daha indi herhalde mənə paşa işlersin de, ne de hürmet. İndiki gənclərin mən fikir verirəm de. Heləsi var ki, belə-belə özünü aparırlar.
uzaq olsunlar. Onlar, mən istəmirəm də, bayaqlarda qeyd elədim də, mən istəmirəm ki, onlar pis yola geçsin, yaxşı yolu seçsinlər. Allah haqqı, mən pis günlərimi gördüm, bayaqlarda qeyd eləmişdir. Bilirsiniz, əgər onlar qoşulsa kiməsə, pis adamlara və yaxud əgər onlar nəsə, fikirlərində olsa nəsə oğurluqdır, nə bilim, dərmandır, böyle şey, belə narkotikdir. Əgər olsa, mən hələ yaxşıyam, mən uzaqam elə şeydə, mən hələ o barədə yaxşıyam. Mən istəmirəm ki, mənim günümə tüksünlər. Bax, mən görürsən, heç də işləmirəm. Gündə ehtiyacım var, səhər durub, baxım görürüm ki, mənə var. Ay, bir dənə çörəyim var, heç nə yox. Qoçxım görürüm qoğuşlardan halda. A, sizə lazımdır ya, gəncələ. Valla sizə lazım deyir bu. Valla bunun axırı yaxşı qutarmayacaq. Kim ki deyir, türmə belədir, yaşayış belədir. Türmə belədir, qal çöldür, yaşayışın da belə olsun. Niyəsə o gedib onu türmədə görmək istəyir. Ha, nə bilim, gedirlər, heləsi var ki, gedir nakolka vurur. Heləsi var ki, gedir, nə bilim, pis-pis, işdən məşğul, nə bilim, belə pis əsqması üz istəyirən, nə işə çəkir. Nə bilim, qoşulurlar ona buna. Arzum odur ki, bir də xahiş elə, eləməyin bunu. Valla uzaq olsunlar. Peşiman olur. İndiki o zamanə deyil, Rus dövrü deyil. Hər yerdə, hər addımda kamera var. Kamera heç olmasın. Onsuz da bunun səsi çıxacaq. Bunun səsi çıxacaq. Mən bunu bax götürürəm burdan, uğrayıram, qaçıram. 10 gün keçməsin, 20 gün. Bir rəkə, 5 ay keçəcək, o 5 aydan sonra biləcək, o kim eləyir. Hörmətdən də düşəcək. Həm ailəsinin yanında düşəcək, dostunun yanında düşəcək. Nə bilim, işə də götürməyəcəklər. Bilirsən, nə tür olsunlar. Bula gələndə dilər. Ay, görünmürsən, ay, işdən gəlirəm, yox, halal olsun, bu xadın yoxdur, nə bu xadın, qazanıram da özü üçün. Adama, elə olmalıdır gənclər. Elə olmalıdır, həlbəttə. Adamın ləzzətdir. Anası, atası deyir, halaldır, valla. Yoxsa get kimisə qapısına daş, telefon, oğra, nəlmə, cibinə gir, 2 manat, o da sənə kimi bəlkəm yetimdir, işdən gəlir, 2 manat pulu var, özən yokuş-yokuş çıxadırsan, ön açarından başqa işinə çıxır. Cibə girmişsiniz siz? Yox, mən elə şey, mən ancaq belə bağışlayım da, o vaxt vəziyyətim pis idi. Belə, siz evlərə girmişsiniz olur? Mən hər öyə də girmirdim. Mən belə imkanlı adamların önünə girdim. Bax, ona görə sual vermək istəyirəm ki, bəli. İndi bizə baxan izləyicilər, ev yiyələri, müxtəlif hamının evi var da, eləsinin evi var ki, oğurluqlar olub evlərindən. İndi mən istərdim siz həmin o bizə baxan izləyicilərə bir məsləhət kimi deyəsiniz ki, oğurluqların qarşısını necə alsınlar, o evlərinə oğru girməməsi üçün hansı addımlar atsınlar və s. Yəni, oğru girməsin, nədir? Bu, belə deyim də, bu belə bir şeydir ki... Məsələn, siz oğrusuz da evə girəndə nədən qorxurdunuz, yox, hansı momentlərdən çəkirdiniz? Bilirsiniz, bu birisi mən özümə görə deyirəm. Mən misal üçün öylərə girəndə, o vaxt, zaman vaxtındadır. Mən həmişə götür-qoy eləyib sorum girirdim. Mən özümə görə deyirəm, kimə görəsə yox. Belə bir qadın tanıyıram. O, tez-tez girirlər. Pəncərələrə bağlı xeyri yoxdur. Gənə də girirlər. Özə nətə girirlər, götürürlər misal üçün. Qazeti götürür, kley gətirir özünə. Sürtür pəncərəyə, gecə vaxtıdır. Sürtür pəncərəyə. Qazeti yapışdırır. Yapışdı. Əlinə bir dənbəl eləyir. Şüşəyə səsi gəlmir. Şüşə tökülmür, yapışıb qazetə, yavaş-yavaş götürür, belə bükür, iyice girir içəri. Başa üstən, bu belə şeylər də olur. Bir də ki, həmişə birisi, bunlar əgər arada var, adam var, misal üçün belə də məsləhət vermişdim ki, heç olmasa
saat 3'dən sonra saatı qoysun budilnikə. Gecə 3'dən sonra? 3'dən sonra. Budilnik vurdu, rezk açsın gözünü, söndürsün, böyle dvijeliyə baxsın. Ona göre oğru girəndə səhərə yaxın gelir. Şirin yuxuda, gecə girmir. Başa, budilnik çalanda, budilnik çalanda. Oğru istəyir istəməz atır pəncərədən özünü çıxır gedir. İstəyir istəməz. Uspivat edirsən, durursansa onu tutacaqsan. Yox, tuta bilmədi. Tutmaq da olar apası da. Adam var özünü itirir, çıxardır, bıçaq soxur. Mən misal üçün girəndə bıçaqsız atırda, risk eləyib gülürəm. Ona görə bilirəm ki, mən öyə girdim, öyün içində bıçaq var kuxunada. Neyinirəm bıçaq? Ona görə mən gedəndə gecə mənə saxlaya var səhərə yaxın, haradan gəlirsə. Ha, bunun üstünü axtarım. Ha, heç nə, siqaret mi qayır? Ha, ola bilər, harada işdən gəlib ya, xalturadan gəlir. Bıraxır məni. Arada mən öyə girəndə birinci girirəm, kuxunaya bıçağı götürürəm. Hələsi də var. Başa üstünün qaqaş. Bir də ki var, görürsən, girirsən öyə, ucu görürsən ki, ucu ilişirsən, deyirsən, hamısı, ucu bıçağı götürmürsən, sən qaşıq götürürsən. Qaşığın da lazım, qaşıq parıldayır axı. Ha, o tutanda, ora-bora, əlində qaşıq olub. Akasda bıçaq döyürmüş. Məncə bu prosta yoxdur, yəni də. Amma mən elə ağıl işlədirdim də, belə eləyirdim. Saat elə bir 3-ə qalmış, 4-ə işləmiş, saatı 5-nə budinika qoysan. Oğru heç vaxt gecə saat 2-də girməz. 12-də girməz, 1-də girməz. Budinika qoysan, o budinik səhəs basat eləyir. Yoxdur. Ya da ki evlərinə kamera qoysunlar, ha? Kamera bilirsən, kamera belədir də bu. Oğru girməmişdə qabaq indiki zamanında sitə kamera gedir. O kameranı gündüzdən gedir. Gündüzdən. Amma kameranı da nə tər qoymaq olar? Onu hələ bir yerə qoyursan, elə bir birinin öyü içindədir. Ayrıdır da piyanin ağasında. Onun bir gözün çıxadırsan, kamerayı içindən salırsan, məsləhət belədir. So. Kamera gözdə görünməməlidir. Qaldı ki, kör tərəfdən də ki, hələ bir yerdən qoyursan ki onu, çox yerləri var da, görünməyən yerdə. Onu da oğru gündüzdən kamera axtarır. Ki, akşam gərək gizli yerə qoyasan. Ha, gizli yerə. Gizli yerə qoysan, bir də ki, ən əsas saat 3-də, 3-dən sonra ucu 5 dəqiqə işləmiş, oğru girir saat 4-ün yarısında 4-də, girir 5-də, girir 6-da. Başa üçün, lap belə yuxu. Mən o vaxtlar girdim də. Mən dəliyəm saat. Girdim qızın önünə, karatisin önünə. Gecə saat 2-də, dinlə gecə saat 2-də ora girərlər, burada içmişdir. Vurdu məni, tulladı pəncərədə. Karateist qız. Karateist qız. Ha, qoyun budilnik, ha. Yıxıl yat. Budilnik, budilnik. İstə-istəmək, sənə ehtiyacın yoxdur ayağa durmağa. O özü atlanıb qaçıb gedəcək. Al, budilnik, deyəsən bu işə gedəcək. Ya deyəsən işi var, nə samolyotə gedəcək. Nəsə, axı budilnik hay-huy verir də, hələ heç bir siqnalizasiyadır. Bu, mən işləyim budur. Başüstüne. Bak ben bunu. Bu ya. Beni yaşadan buldu. Çay içim. Tüm çay içim. Bak bana nece lazım. Yoksa sen cavan oğlansan, sənin 15-16 yaşın var, 17 yaşın var. Cavan oğlansa, sənə lazımdır gedib kimisə telefonuna uğrayırsan. Sənin gücü çatmadı o telefonu. Get kafedə, absant işdə, 3 gün nəsə o telefonun pulunu düzədəcəksən. Sənə lazımdır, yox da indi belə götürəndə. Gəlib zona. Nə eləmişsən? Aman, bura, bilirsən, aydan bir dəqiqə ya. Neyinib bu? Orada adam var da, asıl körgə. Ara telefon var. Bura bax. Kimsə kişi başı var. Vicdansız.
gidip kadının telefonunu okuyup, indi gençler, aa, iki yol kapat koyulur, ağlı girip başına, həmişə belə, oğlana geçen de tez durur ayağı. Anne o yaşayışdır. Vallahi Allah eləmişsin, uzaq olsun bu gənclə belə şeydə. Onlar ora küsələ, bağı günlə küsə bilərlər. O, ha, olur da insandır. Şü. Belə pis əsqmazı, namus istəyirsən var, qriyət istəyir. Onlara başa düşmək olar. Amma sən cavan olacaq, atan da var, anan da var. Allah, heç atan anan yoxdur. Ha, ne olub, o cavan oğlansa, ne olub sənə? Oldu, sağ olun. Buyurun, buyurun. Görüşərik, özünüzə yaxşı baxın. Getdik. Oldu dayı, sağ olun. Oldu, getdik. Oldu, gedirsiniz, gedirsiniz. Allah sağla sizə razı qalasın. Elə yaxşı olub, elə gəldi. Bu necə gələn, mənə kapın. Balaca yuvam da var, o balaca yuvam. Yaxşı insanlarsa hər beş açıldı. Mən özüm də fəxr edirəm. Bilirsiniz niyə? Oraya qabaq mənə kim görürdü? O uğrudur, o uğrudur. Amma indi görürəm, mənə kapına gələn var. Bələ. Onun ya gənclərə ağzım oldu ki, bu belə də olsun. Oldu qardaş. Oldu. Sağ olun. Sağ olun, yaxşı yox. Sizə gülə gülə, maşallah, maşallah. Necə də olsa, hər şey yaxşı olar. Həmişə yaxşı adamların yanında, həmişə hizmet edir. Sağ olun. Sponsor Herbaflora şirkəti. NAT-UDI hindi kapsulu orqanizmin bakteriya və viruslara qarşı müqavimətini artırır. İştaha və həzmi yaxşılaşdırır. Orqanizmi tonuslandırır. Allergik prosesləri ləngidir. Böyrək, sidik yolları və digər orqanlarda iltihabı azaldır. NAT-UDI hindi. Min bir dərdin dərmanı.